işində şok gəlişmələr var, əziz tamaşaçılar. Yəni illərdir ki, tələb elədiyimiz, davam yollanan Tərtər işi haqqında bu məਾਮlaların səsləndirildiyi məsələdə şok çözülmə var. Sanki birdən-birə çözüldü. Boyaqları bir neçə dəqiqə bundan öncə İlçin Quruyevin bəraət aldığı haqqında məlumat vermişdim. Deməli, Baş Prokurorluq mətbuat xidmətinin məlumatını oxuyuram. Əvvəllər dövlətə xəyanət və tamam ilə barədələrində cinayət təqibi aparılan, lakin sonradan Bu hal öz təsdiqini tapmamaqla hərbi xidmət əleyhinə olan cinayətlərə görə məhkum olunmuş 16 şəxs barəsində 16 cinayətçi üzrə verilmiş apellyasiya protestləri təmin edilərək müvafiq hökmlər ləğv edildi. Xəyanət məsələləri hamısı ortadan qaldırılır. Və davam edirəm. Tərtər işi ilə bağlı şok saxlanılanlar var. 2017-ci ilin mayında Tərtər həbsəlilər zamanı Mayın 3-ü tutulan, mayın 6-sı işkəncələrlə öldürülən Maxey Elçin Mətləboğlu Quliyev barəsində məhkəmə bəraət hökmü çıxarıb. Bəraət hökmü çıxaran kimi dərhal Elçin Quliyevin ölümünə səbəb olmaqda şübhəli bilinənlər Nifteriyev Rəşid Ağaşərifoğlu, Miçayrov Ruslan Məhəmmədəli oğlu, Maşiyev Sənan Səxavət oğlu, Maşiyev adı çox keçir və onun Kəriməsanovun eləmi. Hikmət, Hikmət Məsanovun çox yaxın adam olduğu haqqında məlumatlar var. Qərmanov Cabir Babaxanov oğlu, Əzizov Polad Seyfətdin oğlu, Əliyev İlçin Kərim oğlu və Məmmədov İntiqam Şərif oğlu saxlanıldı. Və Əzizov Polad Seyfətdin oğlu burada saxlanılıb kimi gedib, amma Əzizov Polad Seyfətdin oğlu istintaqdan gizləndiyi üçün bax barəsində axtarış elan olundu. Bu Tərtər hadisələrinin şok gelişmələridir. Bu məlumatı bir daha diqqətinizə çatdırıram. Əvvəllər dövlətə xəyanət ittihamı ilə barələrinə cinayət təqib aparılan, lakin sonradan bu hal öz səciyinini tapmamaqla hərbi xidmətə əleyhə olan cinayətlərə görə məhkum olunmuş 16 şəxs bayləsində 16 cinayət işlədirə verilmiş apellyasiya protestləri təmir edilərək müvafiq hökmlər ləğv edilib. Ortada xəyanət qalmadı. Xəyanət ittihamı çürüdü. Yerdə nə qalır? partiyaları kimlər təşkil edib, hansı generallar təşkil edib, hara gedib çıxır, Rusiyam çıxır, o əllər biləkdən kəsilməlidir. Nəzməddin Sadıxovam çıxıb, Nəzməddin Sadıxov həbs olunmalıdır. Nazirəm çıxır, Müdafiə Nazirininə nazir istifa verib tədbir görülməlidir. Rüstəm Usubovam çıxır, Rəqil Qaraorovam çıxır, həbs olunmalıdır. Xanlar Vəliyevə midrənir bir ucu, Xanlar Vəliyev görəbindən alınmalıdır. Tərtəl işi ininə və dərinə araşdırmaya davam eləməlidir və təbii ki, xalqın dəstəyi ilə də bu işi yaxşı araşdıranların yanında olacaq.